Bizim bir qohumumuz var, müharibəyə gedib, amma geri qayıtmayıb. Biz istəyirik qəbristanlıqda onun üçün bir yer alıb başdaşı qoyaq. Bu iş caizdirmi? Həmin adam qəbirdə olmayacaq, sadəcə bir qəbir olsun deyə bu işi etmək istəyirik. Əgər qəbristanlıq vəqf deyilsə, məsələn şəhərlərdə bu cürdür, satırlar qəbri. Satırlar. Yenə yəni, vəqf olsa tapa bilməzlar. Bu bir yerdir, ayrılıbdır, bələdiyyənin hesabındadır, qəbri satır. Bu işi görə bilərsiniz. Pulunuzu verin, qəbr alın və onun üçün bir nişana qoyun. Ev müstəhab da deyil. İstəyir bununla özünə təskin verirsin, ev yoxdur. Amma vəqf qəbirdir ki, bəzi kəndlərdə xalqın ümumi vəqfdir. Ayrılır, alınır, vəqf olunur kimə? Xalqın məyitlərinə. Bura da məyitlərin qəbristanlığıdır. Onu işğal etmək olmaz.